Öncə deməli Rayfire plugini ilə bağlı o videoda biraz qaçırdığımız bir şeylər oldu. Onlara baxaq. Deməli bax, bizim yuxarıda idi. Aha. Baxaq. Ha, dağılma. Burdan ən başından deyək. Məsələn, dağılma ilə. Hə, burada dağılma başladığı andan. Yerdən partlama effekti modeli verirsən yerdən, yəni onu partlada dağılda bilər. Eyni zamanda arxadan doğulan çökmə effektidir. Bir də ümumiyyətlə bax o şəkildə partladır ha. Arxadan həqiqətən bir silah kimi bir şey olarsa, yəni bir modeli ona yaxınlaşdırıb toxundurarsansa, toxundurma sürətinə asılı olaraq model həqiqətən dağıla bilər ətrafa. O yüzden bunu təyin edək, amma bir box üzərində, sözü gibi bir binanın bu şəkildə dağılma var bizə effekti. Bunu öncə bir box üzərində təyin edək, çünki bir binanı simulyasiyası çox gedir. Yəni bir binanı sən burada qoyub çökdürsün, həqiqətən o cündən alınır. Amma simulyasiya çox gec gedir. Bu isə yenə deyirəm, həftələrlə render deməkdir. Biz sadə bir box üzərində həyata keçirik. Öncə bir plane çəkirik səhnəmizə. Və bir boxu dağıdacağımızı düşünək. Yəni bir bina kimi düşün bunu. Və bunu bir dağıtmaq istəyirik. Yəni dağıtma deyil, daha doğrusu çökdürmək istəyirik. Biri var hansısa bir silahın yaxud da bir ateş nəticəsində dağılan. Və ya da onun sayəsində parçalan. Bir də var özü çöksün. Binanın çökməsi, yedik ki, bir zəlzələ nəticəsini tökü və s. Rayfire deyirəm. Rayfire-nin özünü. Open Rayfire folder saxlayaq. Dinamik, deməli, boxumu əlavə edilən impact objects-ə, daha doğrusu impact objects-ə əlavə eləsəm, hə, çökmə vəzi. Amma bizim burada bir də sleeping object var. Sleeping objects-ə bunu əlavə eləsək, boxumuz yalnız başqa modelin toxunması ilə dağılacaq. Amma, yəni toxunma nöqtəsi vaxtına qədər model dağılmayacaq, sakit vəziyyətdə dayanacaq. Ta ki, hansısa model ona toxunana qədər. Amma impact objects isə özü dağılacaq. Add deyirəm və boxumu buraya əlavə edirəm. Eyni zamanda static kinematic objects isə plane-imi əlavə edirəm. Bu isə müstəvir rolunu oynayır, yəni hara dağılacaq o rol oynayır. Bizim burada görəcəyimiz fragmentdir. Boxumu işarə edirəm. Bu parçalarımızın sayıdır, yəni neçə parçaya alınsın. Sözsüz ki, biz bina dağıldığında çox parça göstərə bilərik. Amma hələlik üçün mən bunu hashtagın 25-ə edəcəm. Çünki kompüter çox həddən artıq ağırlaşır. Və fragment düyməsinə tıklayıram. Bu halda parçalara ayrıldı. Yəni, əvvəldən göstərir. Bunların rəngli, ayrı-ayrı rəngli olmasına baxmaq, yəni əvvəldən materiya editoruna ya da sondadan materiya editoruna rənglərini ayarlaya bilirik. Biz sadəcə çökməni göstərək. Physics bölməsinə keçirik. Mütləq Physics Mass FX-də saxlayırıq. Animasiyanın başlamanı və bitmanı görsəndir. Bizim buradan tək edəcəyimiz şey Bake deyərək animasiyasının başlamaqdır. Və zaman çubuğu getdikcə bina çökməyə başlayacaq. Bayağı da bir dayanıqlı oldu. Parçalar herhalde çoxdur. Parçalar çoxdursa, bax, kimdir? Animasiyamız bitti ama modelin sadəcə bir parçası da aldı. Çünki bölümlər, yəni parçalar həddən artıq çox olduğuna görə bunlar bir-birinin üzərində dayandı. İndi məsələn, təkrar bax fraqment düyməsini keçirəm. Təkrar fraqment desəm, bunların hər bir dənəsi 80 yerə parçalanacaq. Ona görə bura 2 deyirəm ya da 3 deyirəm maksimalını. Bura isə 1 deyirəm. Təkrar 80-da mən fraqment desədim, bunların hər parçası 80 parçanın hər parçası o cür olacaqdı 6400 parça. Təkrar fraqment deyirəm və animasiyanın buradan başladığı üzrə simulyasiya başladığında bunların hər biri ayrı-ayrı partiyaya ayrılacaq. Ondan sonra bu görsənir burada. F4 də deyə bilərəm. F4-ü götürmədəliyim. Hər biri 3 partiyaya ayrıldı. Yəni buradan iterationı göstərdim mən. Hər biri 3 partiya. Ondan sonra bunun dağılması yenidən başlayacaq. Bu saysın. Bu bitdiyində bütün parçalar 3 bərabər partiyaya ayrılmış olacaq. Təkrar fizik bölməsinə alır qeydim. Təkrar fizik bölməsinə keçirək bake deyirəm. Ən başdan animasiyamı yenidən başlayıram. Əgər parçalar yenə də yetəri qədər balaca deyilsə, bina
bir parçası çökəcək, bir parçası da bütöv şəkildə qalacaqdır. Əslində, bina nazik şəkildə olsaydı, daha tez dağılacaqdı. Amma bu halda məncə başlayar hər halda dağılmağa. Yəni, zaman 110-a gəldiyində əslində, animasiyamız 100-dədir. Yəni, 100-ə qədər parçalanmalıdır. Bəli, parçalanır. Əvvəlcə bu simulyasiya gedir indi hal-hazırda, amma simulyasiya bitdikdən sonra bu şəkildə deyil, həqiqətən sürətli şəkildə tam 4 saniyə dağılacaq. Plane-lə, baxarıq burada, plane-lə çöldə qalan, xaricində qalan hər bir şeydən ucu tanımadığına görə oradan axır gedir, amma har axdığı da bəlli deyil. Yalnız plane-i biz orada tanıtmışdıq, müstəvi kimi tanıtdığımıza görə orada bilirsən, əlavə elədik, kinematik, statik obyekti əlavə etdiyimizə görə onun üzərində sabit şəkildə dayanır və onun şəkildə də düşdükdən sonra onun üzərində dayanır. Amma 100 saniyəmiz çatmadı dağılması üçün. Bizim burada problem odur ki, 100 saniyəmiz çatmır, yəni bu bədənsəli, yəni 100-də çatmır. Bunun üçün bizə 200 saniyə lazım, 200 saniyədir, yəni 200 kadr lazımdır. Biz animasiyamızın zamanını uzadırıq. End time-ı 200 deyirəm. Bitmə vaxtını 200 dirəm. Və burdan, bilirsən, 110-da bizdə dirənib. Amma burada 200 qoymuşuq. Biz belki təzdən başlatıq ki, binanın tam dağılmasına vaxt çatsın. Bunun üçün isə time configuration-ı aktivləşdirirəm və end time edirəm 200. Bu halda animasiyam 8 saniyə olacaqdır. Və bake deyirəm yenidən. Bu elə bilirəm, binanın dağılması üçün yetərli zamandır bəncə. 4 saniyə dağılmadsa, bəlkə 8 saniyə dağılar. Əslində, bizim, yenə deyirəm, binanı çox nazik bir şəkildə çəksəydik, o daha tez dağılacaqdır. Biz qalın çəkdik və parçalar çox böyük olduğuna görə bir-birinin üzərində dayanır. Onun üçün dağılması çox çətin olur. Əvəzində isə əlavə parametrləri öyrənmiş olduq, yəni o da bizə bir xeyir oldu. 61-ci, 62-ci saniyədə sadəcə bir parçası dağılıb. 200-cü kadra çatdığında yenə bina tam dağılmamış olursa, vaxtı uzada bilərik. Yəni, ümumiyyətlə, müəyyən zamandan sonra mütləq bina dağılacaq. O mütləqdir. Müstəvin üzərinə düşən parçalar, yəni fırlanır, qalxır, düşür, amma müstəvidən xaricdə olan yəni, xaricinə düşən parçalar isə yox olmağa başlayır. 200 kadr binanın dağılması üçün yetərli olacaqdır. Ümumiyyətlə, filmlərdə binaların zərzələdən zaten, misalsın, vizual göstərirlər. Deyirlər ki, məsələn, zərzələdə 8 ballı, misalsın, zərzələdə binanın dağılması necə olacaq? İşte bu şəkildə azından. Vizual effektlər bu şəkildə. Sonra bunu tam realistik binanı qoyurlar və onu dağıdırlar. Əslində, sözsüz ki, bir binanın, həqiqi binanı dağıdırmaz, elə bir şey mümkündür. Hamısı vizual effektlər və bu şəkildə yaratılır. Və bizim 200 kadrımız binanın dağıtması yetərli oldu. İndi biz sözlü ki, vaxt yetmədi burada. Əslində, bir az da vaxt yetirsəydi, yəni 300 qoysaq burada məsələn, tam yetəcək. Yəni, əlavə isə bina düşəcək, tam hər şey yolunda olacaq. İstəyirsənsə, biz... Bake yenidirəm, burada 300, yəni yetərli deyilsə, çatmırsa, 300 eləmək olar. Buradan 300 artırmaq mümkündür. Biz zamanı bir də baxaq, bu şəkildə bina dağıldı. Amma yetərli deyil, yəni 200 kadrımız yetərli deyil bu onun üçün. Çünki bina yarayacaq dağıldı. Və 300-ə qədər artırsam, mən əminəm ki, daha tez nəticə alacaq, daha effektiv nəticə ala bilərik. Məncə bu qədər yetərlidir.